aylar Yaxın Şərqdə vəziyyət yenidən gərginləşib. Azərbaycan həm İranla 765 kilometrlik sərhədi olan qonşu, həm də İsraillə strateji əməkdaşlıq edən tərəfdaş. Qlobal gərginliyin bu iki qütbü arasında taraz durmağa çalışan Bakı növbəti mərhələdə hansı mövqedə dayanacaq? Bu qarşıdurmada Azərbaycanın riskləri nələrdir? Fürsətləri nə ola bilər? Və ən önəmlisi, yeni dünya düzənində Azərbaycan harda duracaq? Bu suallar və daha artıqını keçmiş Xarici İşlər Naziri, təcrübəli diplomat və xarici siyasət məsələləri üzrə şərhçi Tofiq Zülfiqarovla birlikdə analiz edəcəyik. Xoş gördük Tofiq müəllim. İlk sualım ondan ibarətdir ki, İran-İsrail qarşıdurmasının yeni fazaya keçdiyini müşahidə edirik. Bu kontekstdə Azərbaycanın regiondakı strateji və diplomatik mövqeyini necə qiymətləndirirsiniz? Salam. Artıq buna qarşıdurma demək olmaz. Bu müharibədir. Yəni birbaşa quruda hərbi birləşmələr toqquşmasa da belə, amma tam böyük miqyaslı bir müharibədir. İndi biz görürük ki, Azərbaycanın həm şimalında müharibə şəraiti var. Rusiya-Ukrayna müharibəsində nəzərdə tuturam, həm də cənubda. Və bu baxımdan Azərbaycanın o geopolitik vəziyyəti demək olar ki, bu faktorlarla birbaşa bağlılığı mövcuddur. Ənənəvi olaraq Azərbaycan bu cür məsələlərdə belə deyək, o siyasəti həyata keçirdir ki, bu və digər müharibə iştirakçı ilə münasibətlərinə baxmayaraq orta mövqeydədir və çalışır ki, özünün belə deyək, siyasi imkanları istifadə eləyib, müharibədə bir-birinə qarşıdurmada olan ölkələri bu və digər şəkildə onlara şərait yaratsın ki, bu gərginliyi aradan götürülsün. Yəni biz görürük ki, uzun müddətdir ki, Azərbaycan Rusiya-Ukrayna müharibəsinə aid həmən mövqeydədir. Hansısa prinsipləri bəyan edib, onları dəstəkləyir və bu prinsiplərə uyğun olaraq çalışır ki, ən azı belə deyək, münaqişədə, müharibədə olan ölkələrin arasında kommunikasiyalar yaratsın. Biz bilirik ki, İran bizim böyük bir qonşumuzdur. Orada yaşayan insanlarla bizim etnik, dini, tarixi yaxınlığımız var. O biri tərəfdən də İsraildə də yaşayan insanlara, onlar bir çoxları vaxtilə Azərbaycanda yaşayırlar. Ümumiyyətcə, İsraillə geniş münasibətlərimiz var. Yəni, amma təəssüflər olsun ki, bu ölkədə biz dediyim kimi indi açıq şəkildə müharibə aparırlar. Mən istisna eləmirəm ki, öz bu imkanları istifadə edərkən Azərbaycan tərəfi çalışacaq ki, hansısa tələb olunan və gərginliyi aradan götürmək üçün xoş niyyətli, diplomatiyada bu belə adlandırılır, xoş niyyətli xidmətləri əgər lazım olsa göstərsin və bu qarşıdurmanın aradan götürülməsi üçün hansısa xidmətlər eləsin. İranın Azərbaycan sərhədlərinə yaxın ərazilərdə, xüsusilə Təbriz və Ərdəbil ətrafında hərbi gərginlik ölkəmiz üçün hansı təhlükə ssenariləri doğura bilər? Hərbi gərginlik tamamilə doğru deyirsiniz. Orada İranın hərbi müdafiə infrastrukturasına aid olan böyük miqdarda obyektlər var. Və müharibə qaydasına uyğun olaraq ona qarşı İsrail hərbiçiləri zərbələr yendirir. Biz görürük ki, artıq Təbrizin yaxınlıqda da yerləşən bəzi hərbi və iqtisadi mərkəzlərə bu zərbələr yendirilmişdir. Bu bizi çox
dərindən narahat eləyir. Çünki bildiyiniz kimi orada etnik baxımından bizə çox yaxın insanlar yaşayırlar, Azərbaycanlılar yaşayırlar. Və təbii ki, biz istəmərik ki, bu insanların arasında hansısa itkilər baş versin. Bu təhlükədir, açıq deyək. Və əminəm ki, Azərbaycan hərbi hava qüvvələri, havadan müdafiə qüvvələri, ümumiyyətcə müdafiə və sərhəd qoruyan hərbiçilərimiz artıq öz xidmətində bu faktoru nəzərə alıb təhlükəsizliyi tam şəkildə təmin eləmək üçün lazımi addımlar atırlar. Bir çox siyasi təhlilçilər bu qarşıdurmanı yalnız regional deyil, həm də qlobal düzənin dəyişməsi kimi qiymətləndirir. Bu yeni düzəndə Azərbaycanın rolunu necə görürsünüz? Siz dediyinizlə yanaşı bir məsələni də xüsusilə qeyd eləmək lazımdır. Ümumiyyətcə, İran öz belə deyək, çox çətin tarixi bir dövr yaşayır. Çünki bilirsiniz ki, uzun müddətdir İranda müxtəlif problemlər əsasında geniş, belə deyək, siyasi gərginlik mövcuddur. Sosial səbəbləri daşıyan, iqtisadi səbəbləri ya da etnik hansısa xüsusiyyətləri olan bu, belə deyək, siyasi proseslər baş verirdi. Və indi biz görürük ki, xarici siyasətdə bu yaranan və müharibə ilə nəticələnən, belə deyək, təzyiqlər və gərginlik artıq bu və digər şəkildə İranda olan insanlara və siyasi elitaya da öz təsirini göstərir. Və təbii bu böhran vaxtında olan bu proseslərin tez bir halda həll olunması təbii ki, gözləmək tezdir. Amma bu dəyişikliklərin baş verməsi hesab edirəm ki, indi qaçılmazdır. Ümumiyyətcə, İranın dövlətinin belə deyək, strukturası ya da quruluşu çox mürəkkəbdir. Hökumətin və strukturlarla yanaşı dini rəhbərinə, yəni faktiki olaraq konstitusiyaya görə dövlət başçısı ali dini rəhbərdir və onun birbaşa nəzdində dövlət qurumlarının elə bir təkrarı olan müxtəlif qurumlar var. Və bunlarda istər-istəməz arasında rəqabət mövcuddur. Və bu baxımdan indi hərbi əməliyyatlar da onu göstərir ki, bu, belə deyək, mürəkkəb və bəlkə də belə deyək, rasional ya da strukturu dəyişməsi artıq vaxt mövcuddur və artıq gəlib çatıb. Və eyni zamanda biz nəzərə almalıyıq ki, xaricdən də təzyiqlər var. Çünki istər-istəməz bu dəyişmə, sistemin dəyişməsi, bu və digər elementlərin bəlkə də dəyişməsi, mən dediyim dövlət quruluşunun daxilində olan institutların dəyişməsi indi qaçılmazdır. Və xarici qüvvələr bunu istifadə eləyirlər və əminəm ki, müxtəlif vasitələrlə bu və digər qurumlar xaricdə özünə dayaq ya da hansısa şəkildə tərəfdaş axtarmaqdadırlar. O da öz növbəsində o siyasi gərginliyi artırır. Hazırda İslam dünyasının bu məsələdə mövqeyi necə görünür? Deyəsən, bircə Pakistan açıq və qəti mövqe sərgiləyərək kimin tərəfində olduğunu deməkdən çəkinmir. Bu elə bir məsələdir, daha çox Pakistan, bəli, bu mövqedə daha fəaldır. Amma biz görürük ki, hətta bundan qabaq Suriyada baş verən hadisələr ya da Livanda ya da Hamasla və Palestina ilə əlaqədar olan hadisələrdə İslam ölkələrin, hətta ərəb ölkələrin müttəfiqliyi
və həmrəliyi bir o qədər də özünü göstərmirdi. Ərəb dövlətlərin liqası, misal üçün, Palestina məsələsində bir o qədər fəal deyil. Digər ölkələr, Pakistan kimi, Türkiyə kimi bu məsələlərdə çox fəaldırlar. Amma ərəb ölkələri yox. Hətta belə bir tez-tez siyasətə aid bir misal gətirirlər. Ərəbcə bu belə səslənir. İttafaqul ərəb ləm yəttəfiq ba'd. Yəni, ərəblər elə bir qərara gəliblər ki, gələcəkdə heç bir qərara gəlməsinlər. Yəni, bu artıq, belə deyək, tarixin təcrübəsidir. Və İslam həmrəliyi də bəzən bu məsələdə həmən bu vəziyyətdədir. Biz görürük ki, Azərbaycanın mövqeyi bu məsələdə prinsipialdır və Azərbaycan İslam həmrəliyi, belə deyək, şüarlarını və siyasi praktikasını gündəmə gətirir. Amma təəssüflər olsun ki, həmən vaxtı ilə İran nümayəndələri, diplomatları, bizim çox yaxşı yadımızdadır ki, Ermənistana qarşı İslam təşkilatının daxilində olan müzakirələrdə bir çox hallarda keçmiş Suriya belə deyək, dövləti ilə, diplomatları ilə həmrəy olaraq ermənilərin mövqeyini müdafiə edirdilər. Və biz, mən və digər mənim həmkarlarım müxtəlif diplomatik təmaslarda həmişə buna irad tuturduq. Və indi siz sual verəndə ki, İranla hansı dövlətlər müttəfiq olan ya da sadəcə İslam Hərəkatı Təşkilatı çərçivəsində həmrəy olan ölkələr olacaqdır, yoxsa yox? Ona çətindir demək. İstisna eləmirəm ki, vaxtı ilə İranın da bu məsələdə ikili mövqeyi nəzərə alaraq bir çox ölkələr bu, belə deyək, həmrəylikdən uzaq olacaqlar. Təhlükəsizlik, müstəqillik və regional nüfuz üçlüyündə Azərbaycan qarşıdakı 5 il üçün prioritetlərini nəyə əsasən hazırlamalıdır? Azərbaycanın 20-ci ildə müharibəsindən sonra bildiyimiz kimi, hətta prezident seçkilərdən sonra dövlət başçımız milli ideya barəsində ictimaiyyətdə geniş diskussiyanın aparılması barəsində fikirlər səsləndirib. Və doğrudan da ictimaiyyət arasında, belə deyək, yeni milli ideya barəsində müzakirələr baş vermişdi. Və hansısa mərhələdə bu müzakirələrin nəticəsində və eyni zamanda Azərbaycanın rəhbərliyin xarici siyasətinin prioritetlər də müəyyən olunub. Bu da Türk dövlətlərin birliyi, bu təşkilatın artıq formalaşması və güclənməsi və bu bölgədə yeni geopolitik faktora çevrilməsi göz qabağındadır. Və mən əminəm ki, bu bizim yeniləşmiş milli ideyanın ən əsas tezislərdən olan bir istiqamətdir. Və bu baxımdan biz sizlə söhbəti elə ondan başlamışıq ki, bizdən həm şimalda, həm cənubda vəziyyət həddindən artıq gərgindir. Müharibə şəraiti var. Və bu şəraitdə Azərbaycanın Türk dövlətləri ilə bizim hərbi müttəfiq olan Türkiyə ilə əlaqələrin genişlənməsi, daha da dərinləşməsi bizim üçün həm milli ideyanın, mən dediyim kimi, əsas tərkib hissələrdən biridir. Eyni zamanda geopolitik çağırışlar üçün hesab edirəm ən, belə deyək, əsaslı və dəyərli cavabdır. Donald Trumpın Tehranın boşaldılması çağırışı və digər qərb liderlərinin ritorikası fonunda ABŞ-İran qarşıdurmasında Azərbaycan öz maraqlarını necə qorumalıdır?
Biz görürük ki, İrana qarşı və burada bir xüsusiyyəti də qeyd eləmək lazımdır. Əslində qalsa həm İsrail, həm də onun qərb müttəfiqləri iki əsas belə deyək, hədəfi İranın nüvə proqramına son qoyulmalıdır və raket texnologiyanın inkişafını İran dayandırmalıdır. Biz görürük ki, İsrailin hərbi hava qüvvələri əsasən bu belə deyək, bu iqtisadiyyatın bu hissəsinə zərbələr yendirirlər. Müdafiə sistemi bu məsələdə tamamilə darmadağın olub. Yəni, nüvə silahları obyektləri daima zərbə altındadır. Amma üçüncü hədəf və bəlkə də əsas hədəf İrana qarşı olan qüvvələr və dövlətlər tərəfindən açıqlanmır. Amma o da bəllidir. Qərb istəyir ki, orada olan siyasi rəhbərlik ya da siyasi elitası dəyişməlidir. Və İran hansısa yeni, özünə belə deyək, daha onun maraqlarına daha da cavab verən hansısa yeni elitanı formalaşdırılsın. Və bunu hiss eləyən mühafizəkar qüvvələr İranda istəyirlər ki, heç nə dəyişməsin. Amma baş verən hadisələr onu göstərir ki, artıq bu qaçılmazdır. Çünki İrana indi təzyiq həddindən böyükdür və demək olar ki, tarixdə olmayan bir şəkildə özünü biruzə verir. Rusiya və Türkiyənin bölgəyə təsir dairəsi hazırki durumda hansı şəkildə görünür, yoxsa heç görünmür? Ənənəvi Rusiya-İran arasında geniş münasibətlər var idi və müdafiə sahəsini əhatə eləyən o münasibətlər də axır illər çox güclənib. İstər-istəməz bu cür hərbi əməliyyatların gedişi və bəzən nəticələri onu göstərir ki, artıq Sovet, belə deyək, vaxtında formalaşmış o hərbi texnologiyalar, çünki onların bir çoxları İranda da vardı, artıq müasir müharibə üçün yetərincə cavab verməyə imkanları yoxdur. Bu, həm hərbi hava qüvvələrində biz görürük, raket texnologiyalarında görürük, təhlükəsizlik sistemlərdə və s. İstər-istəməz bu hərbi əməliyyatlar Ukraynada gedən müharibə ilə yanaşı Rusiya qarşısında ən azı bu mövzuda belə deyək, problemlərin olmasını açıq-aşkar göstərir. Bildiyimiz kimi Azərbaycan indi onun hərbi müttəfiqləri və onun hərbi texnologiyaları əsasən qərb texnologiyalarıdır, Türkiyə texnologiyalarıdır və s. Və vaxt, indiki hadisələr də onu göstərir ki, vaxtıyla bizim seçdiyimiz müdafiə belə deyək, sahədə istiqamətlər özünü doğrultdu. İran daxilindəki etnik və sosial narazılıqlar narahat edəcək hansısa təsir edici qüvvəyə çevrilə bilərmi? Yoxsa hazırda olan bütün təsirlər xaricdən gəlir? Yox, gərginlik üçün əsaslar var və belə deyək, millət arası İranın daxilində millət arası münasibətlərə olan böhranlar artıq çoxdandan bəlli idi. Və bəzən orada baş verən hadisələr mənə Sovet İttifaqının dağılmasından qabaq hadisələri belə deyək, yada salır, ya da
belə deyək, elə bir ona oxşarlıq mən görürəm. O da ondan ibarətdir ki, bildiyimiz kimi Sovet İttifaqının dağılması əsas səbəblərdən biri respublikalar və millətlər arasında olan gərginliyin artması və hətta münaqişələrin çoxalması idi. Mən istisna eləmirəm ki, millətlər arası İranda da olan gərginlik artacaqdır və xarici qüvvələr də buna istifadə edəcəklər. Yəni, müxtəlif millətlərə aid olan qruppalar biz görürük ki, artıq onların arasında gərginlik artır. Misal üçün, Azərbaycan və Kürdlər arasında, Ürmiyə gölün ətrafında olan ekoloji problemlər və s. Digər tərəfdən, Cənubda da biz görürük ki, böyük sayda Belucular yaşayır və belə deyək, sünni əhalisi mövcuddur. Onların da arasında müxtəlif, hətta hərbi müxalifət olan qruppalar da var. Yəni, hərbi əməliyyatları, terroru həyata keçirdən, bu terror aktların sayı da çoxalıb. İran parlamentində baş verən, Ahvazda baş verən terror aktları və s. O da göstərir ki, İranın daxilində millətlər arası problemlər indi də mövcuddur və onların həll olunmaması İran qarşısında yeni təhlükələri yaradır. İran-İsrail münaqişəsində Çinin susqun görünməsi nəyə işarədir? İran və Çin arasında bilirsiniz ki, geniş iqtisadi və hərbi iqtisadi əməkdaşlıq var idi. Amma axır dövrdə biz görürdük ki, Hindistanla da yaxınlaşması bir trend olaraq İran xarici siyasətində özünü biruzə verirdi. Və biz əmin ola bilərik ki, bu cür tendensiyalar Çin rəhbərliyini narahat edirdi. Baxın, görün, axırıncı Pakistan Hindistan toqquşmasında İran bir mənalı olaraq Hindistana dəstək verdi. Amma o da bəllidir ki, Pakistan Çinin ən böyük hərbi müttəfiqlərdən biridir. Və bu baxımdan doğrusu İranın bu addımı başa düşmək də çətin idi. Çünki bəlli idi ki, bu addım istər-istəməz İran-Çin arasında olan münasibətlərə bir növ soyuqluq gətirəcəkdir və gətirib də. Çox sağ olun Tofiq müəllim, müsahibəyə vaxt ayırdığınız üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün təşəkkür edirik. Siz də sağ olun. Sizə bu, belə deyək, gərgin dövrdə əmin-amanlıq və sülh arzu edirəm. Belə hörmətli tamaşaçılar, xatırladaq ki, Yerində proqramında bu dəfəki qonağımız sabiq Xarici İşlər Naziri, tanınmış siyasi şərhçi Tofiq Zülfüqarov idi. Sağ olun, salamat qalın.